Əldə olunan nailiyyətlərlə yanaşı problemlər də mövcuddur. Bugün bütün diqqət bu problemlərin həllinə səfərbər olmalıdır. Bunu Səhiyyə Naziri Oqtay Şirəliyev kollegiya iclasında deyib. Nazir bildirib ki, ana və uşaqların sağlamlığının qorunması məqsədi ilə qəbul edilmiş ana və uşaqların sağlamlığının qorunması üzrə dövlət proqramı çərçivəsində mütəmadi olaraq ana və uşaqlara xidmət göstərən tibb müəssisələrinin, xüsusən neonatoloji reanimasyon şöbələrin maddi-texniki bazası gücləndirilib, dərman preparatları və tibbi texnika ilə təminatı yaxşılaşdırılıb. Prezident İlham Əliyev Binəqədi rayonunda abadlıq-quruculuq işlərinin davam etdirilməsi ilə bağlı əlavə tədbirlər haqqında sərəncam imzalayıb. Sərəncamla Binəqədi rayonunda abadlıq-quruculuq tədbirlərinin davam etdirilməsi, o cümlədən Ayna Sultanov adına parkda yenidən qurma işlərinin aparılması məqsədi ilə Azərbaycan Respublikasının 2018-ci il dövlət büdcəsində nəzərdə tutulmuş Prezidentin ehtiyat fondundan Binəqədi rayon icra hakimiyyətinə 1,5 milyon manat ayrılıb. Suraxanı rayon məhkəməsində həbsdəki jurnalist Əfqan Muxtarlının iki şikayətinə baxılıb. Məlumatı jurnalistin xanımı Leyla Mustafayeva verib. Əfqan Muxtarlının həbsxanada qeyri-insani və ləyaqəti alçaldan rəftara məruz qalmasından verilən şikayətə dekabrın 27-sində hakim Ramil Həsənovun sədrliyi ilə baxılıb. Şikayətdə jurnalistin oktyabr ayında cəza çəkmə müəssisəsində qeyri-insani və insan ləyaqətini alçaldan rəftara məruz qaldığı iddia edilir. Leyla Mustafayeva bildirib ki, məhkəmə baxışı zamanı Əfqan Muxtarlının oktyabrda karsa salındığı, ancaq bununla bağlı qərarın olmadığı müəyyənləşib. Hakim, pentensiyar xidmətin əməkdaşlarının Əfqan Muxtarlıya münasibətdə davranışlarından cinayət tərkibinin olub-olmamasının araşdırılması üçün işi Suraxanı rayon prokurorluğuna göndərib. Rusiya prezidenti Vladimir Putin hazırda həbsdə olan Ermənistanın keçmiş prezidenti Robert Köçəryanı yeni il münasibəti ilə təbrik edib. Rusiya mətbuatının məlumatına görə təbrikində Putin Köçəryana can sağlığı, möhkəm olmağı və ruh yüksəkliyi arzu edib. Təbrik Putinin hazırda Ermənistanın baş naziri vəzifələrini icra edən Nikol Paşinyanla görüşündən sonra göndərilib. Köçəryan dekabrın 7-sində həbs edilib. O, ölkədə konstitusiyon quruluşunun dəyişdirilməsində ittiham edilir.